Assalamu alaikum. Oruç tutmak, imtina etmek demektir. Yemekten, içmekten ve orucu pozan ne varsa, fecirin doğuşundan ta güneşin batışına kimi. Esas məqsədlərdən biri sadece yemek ve içmekten imtina etmek değil. Oruç tutan insan yalan danışmaktan, qeybət etmekten, ara vurmaktan, söz gəzdirmekten, və eyni zamanda dili ilə və yaxud da əməlləri ilə Allah Azze ve Celle'nin qəzəbinə gələn günah hesab olunan əməllərdən də imtina etməlidir. Orucun gerçek mənası budur. Tək ağzınla, tək mədənlə deyil, eləcə də gözünlə, eləcə də dilinlə, eləcə də qulağınla, əlinlə, ayağınla və bütün üzvlərinlə haramlardan imtina ederek oruç tutmalısın. Esselamu aleyküm.